Əziz dostlar, elə 2016-cı ilin aprel döyüşlərinin qəhrəmanları eyni zamanda kitablarda da yaşayır və bu kitabın müəllifi Şahidlər və Şəhidlər kitabı, Qalibiyyət adlı bir kitabın müəllifi, jurnalist Ayda Eyvazlı olacaq həmsöhbətimiz. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz Sayda xanım. Xoş gəlmişsiniz Sayda xanım. Demək olar ki, bu 2016-cı ilin aprel hadisələrinin biz hər il aprel ayında eləcə də bax 2019-cu ildə siz bu kitabı işığınızı görüb eləmi? 2017-dən başlayaraq. Başlamışsa araşdırmaq. Təkrar nəşri 2019-dadır. Demək bir il sonra siz, bir il ərzində siz 2016-cı ildən sonra başlamışsa araşdırmağa, bu kitab üzərində işləməyə, 17-ci ildə bu işığınızı görüb və 2019-cu ildə təkrar işləyiniz. 2022-ci il, 6 il keçib bu hadisələrdən biz yenidən xatırlayırıq. Və burada mən baxdım, çox sayılı burada sizin ayrıca belə şəxs bizim qəhrəmanlar barəsində hər birini araşdırmışsınız yəqin ki, ailələrlə görüşmüşsünüz. Məhəmməd Namazov, Tural Qurbanov, bax kimlər ki var, bu igidlik göstəriblər, hamısını araşdırmışsınız. Bu bir əziyyət, bir zəhmətdir. Yəni bu bir şərəf oldu mənim üçün. Necə baş verdi bu prosesi, bax bizə danışarsınız. Demək mən həmin gün idi, 2 aprel günü gecə saat 2 aprel gecəsinin biri ikisinə gecən keçə artıq bütün Azərbaycan bilirdi ki, bizim oğullarımız vətənin müdafiəsinə qalxıblar, torpaqlarımızı geri almağa durublar və xəbər ildırım surətində bütün dünyaya yayılmışdı. Səhərsi artıq bildi ki, ikisi axşam bildi ki, bizim artıq şəhidlərimiz var. Mən biləndə ki, şəhidlərimiz var, hələ 33 nəfər idi. Elə bildim, 33 nəfəri yazacağım. Və birinci çıxıb getdiyim yol Şamaxıya oldu, Samir Kaçayevin evinə. İlk yazım ölkədə, ictimaiyyət arasında çox böyük məhəbbətlə qarşılandı. Çünki orada gedib gördüklərimin hamısını qələmə almışdım. Özümdə Şirvanlıyam, bir növ elə bir toxudum onların dərdini. Gördüm, yaxşı alınır. Sonra fikirləşdim, bu 33-ün hamısını yazacağım. Bir neçə gündən sonra bildim ki, itkilərimiz var. Xeyli sayda itkilərimiz var. Və düşündüm ki, mən heç vaxt bunu yarımçıq qoya bilmərəm, hamısını yazacağım. Gedəcəyimiz yol asan deyildi. İnamımız sarsılmaz və yüksək. Hədəflərimiz bəlli idi. Ölümdən qorxmadıq. Yalnız irəli dedik. Keçilməz sipərə çevrildik. Hər keçən gün məqsədimizə daha da yaxınlaşdıq. Haqqı nahaqqa qurban vermədik. Şanlı zəfər tariximizi qanımızla yazdıq. Vətən sevgisi ilə çıxdığımız yol böyük qələbə ilə bitdi. Qanla yazılan tarix. Lələtəpə döyüşü bölməsində, ondan sonra Talış döyüşü bölməsində bəhs etmişəm, amma elə yazmışam ki, güya öz yazımdır, axtarıb yazmışam. Yəni, X adlı adam danışıb o danışanlar. Amma real hadisələrdir hamısı. Bir ses, bunlar xüsusi qəhrəmanlıq göstərmişdilər. Bunların xatirəsi bütün dünyada əbədiləşməlidir. Bilirsiniz niyə? Çünki bunlar olmayanı etdilər və bizə ilk qələbə şərbətini dadızdırdılar. Bizim 44 günlük savaşımızın qaranqışları təməlini qoydular. Doğrudan da bu belə. Biz işimiz ərzində dedik də, 90-cı illərdəki o məlubiyyət sindromu ilə alışdığımız bu cəmiyyətimiz sınmışdır içəridə. İstəyirdik, aclıq var idi, ehtiyac var idi. Bu təbii bir halımıza çevirmişdik ki, bizə tezliklə qələbə lazımdır. İlk qaranqışlar elə 2016-cı ilin qələbələri oldu, sonra isə 2020-ci. Və mən inanırdım ki, o qələbə gələcək. Mənim buradakı yazılarımın hər birində. Hər şəhid hekayətinin, qazi hekayətinin axırında qələbəyə inam var. Və o təşnəlik var, deyirəm ki, bizə yaraşmayır təkəbbür qurur, hələ alınmayan qisasım durur.
Bəzən şehirler de var burada özümündü. Artık kısasımız alındı. Kısasımız alındı, bəli. 44 günlük vətən Xocalının harbəsi qalibiyyətlə başa çatdı. Biz bu barədə kitab düşünürsünüz mü? Artık hazırdır. İki deməli, mən haradasa yenə sentyabr ayına qədər ikinci büyük bir, həm Səbail şəhidlərindən kitabım hazırdır. Səbail şəhidlərindən xahiş elədilər ki, mən ancaq əvvəl onları yazım. O birisini başlamışdım yeni şəhidlərimizi. Amma indi həm Səbail şəhidlərini, həm də ki, digər, yəni Səbail şəhidləri nəyə görə deyirəm? Səbaildə yaşayıb, gedib şəhid olanlardır. Bizim evimiz ora yaxındır. Cənab Prezidentin verdiyi jurnalistlər binasında yaşayırıq deyənə, oradakı şəhidlərin məhəllələrindən tez-tez keçirik. Demək ki, o kitabım inşallah zəfərimizin 2 illiyinə hazır olacaq. Çox böyük, çox maraqlı bir kitabdır. Oxucular bilir, özüm də deyim, hər şəhid kitabı, hər şəhid yazısı, mən elə bilirdim daha yaza bilməyəcəm. O qədər yorulmuşdum. Əlbəttə ki, asan deyil bütün bu prosesdə. Qayda xanım, mən baxıram, siz dediniz ki, o həmin şəhid ailələrinin qapısını döymüşsünüz, getmişsiniz ailələri ilə tanış olmuşsunuz, onların keçdikləri yolu araşdırmışsınız. Biri var, informativ bir jurnalist kimi hər hansı bir informasiyanı toplamaq. Biri də var ki, siz bu kitabda həm də yazışı yanaşmanızda seçilmişsiniz. Yəni, onu həm bədii təsvirlə, maraqlı şehirlərlə, ümumiyyətlə, bir dastanvari bir formada, hətta burada bir Ötükən və Kürşad dastanı var. Elə soruşdum sizdən də bu ötükən qırğızlarda bir türk Deməli, bizim türk tayfalarının ilk dövlət qurduğu yerdir ötükən. Mən Tanrı elə mənə qismət etdi ki, getdim mən ötükəndə ziyarətdə oldum. Beynəlxalq Türk Akademiyasının prezidenti hörmətli Darxan Qıdıralı məni ora dəvət eləmişdi. Oradan böyük bir yazı yazdım ki, o dövlət necə qurulub. Sonra bu ötükəndə Kürşad gəl necə həlak olub. Kiçik bir qüvvə ilə 40 nəfərlə Çin sarayına hücuma keçmişdi. Biz o qəhrəmanlıq dastanını, biz ədəbiyyatlarımızda, məktəblərimizdə bizim o qəhrəmanlarımızın qəhrəmanlığın göstərməliyik. Bu 44 günlük savaşda bizim əli yalın dağa dırmaşan iqidlərimiz həmin ötkəndə döyüşən iqidlərin ruhu ilə döyüşüblər. Çünki bax, burada da bir şeirinizdə əslində elə dediyiniz sonuncu ifadəni vurgulamışsınız. Çox uzun illər keçəcək, aylar, fəsillər keçəcək, neçə nəsillər keçəcək, yenə növrağı dönəcək, Türk bayrağı yüksələcək. Bunu vurgulamışsınız, yəni kökümüzə bağlamışsınız. Bu dastanı 3 günə yazmışam mən. Ötkəndən gələndən sonra, qoy bilsin bizim tamaşaçılarımız, bilməyənlərimiz bilsin, ötkən bizim məbədimizdir, ötkən bizim inanc yerimizdir. Və biz ötkəndə olanda hamımız təzələnmişdik. Orada belə bir yer var. Elə təzələndik, elə ələndik, yenidən doğulduq yeni biçimdə. Mən ötkəndən gələndən 2 ay sonra o dastanı yazdım. O dastan çox gözəl dastandır. Mən çox istəyərəm ki, mənim bu kitablarımı bizim təhsil nazirliyimiz cənab Emin Əmrullayev diqqətə götürsün və təhsil müəssisələrində paylansın. İndi milli uşaqlarımız bilsinlər. Bəli, milli dəyərlərimizin tətbiqi fondu tək nəşr eləyib. Əvvəl belə nəşr olunmuşdu. Və amma sonra milli dəyərlərimizin tətbiqi fondu, təbliği fondu nəşr elədi bunu. Və deyirlər ki, yenə də nəşr eləyəcəklər. Ölkədə ən çox oxunan onların nəşr elədiyi kitablar arasında ən çox oxunan kitabdır. Sizin də dediyiniz kimi görürsünüz. Həm fotoları var, həm onların həyat yolu, döyüş yolu. Və mən hər şəhid hekayətini elə yazıram ki, biri o birinə bənzəmir. Çox maraqlıdır ki, bugün yazdıqlarımın da biri buna bənzəmir. Hər biri bir başqadır. İstər qazi olsun, istər veteran olsun, istər şəhid olsun. Və bundan əlavə, mən istəyirəm bizim tamaşaçılar bilsin ki, bu kitablarda həm də bizim tariximiz var, həm ədəbiyyat nümunələrimiz var, həm tarixdən nümunələrimiz var. Bunu elə yazmışam ki, bayatlarımız var, folklorumuz var, əfsanələrimiz var içərisində. Şəhidlərin dili ilə, qazilərin dili ilə onu obrazlaşdırıb vermişəm. Hansı uşağı oxuyacaqsa, bu kitab onun yaddaşında bizim qalibiyyətimiz, qələbəmiz kimi qalacaq. Sadə dillə yazmışsınız. Elə bir mürəkkəb ifadələr yoxdur ki, uşaqlar baxsınlar, başa düşməsinlər. Bəli, çox yadda qalandı. Çox gözəl. Burada siz
Demek olar ki, bir çox Türk qəhrəmanlarının adını da çəkirsiniz və vurğuluyursunuz. Burada Altun Dəmirli şəhidimizə, burada səni qəhrəman Altunun... Altun Dəmirlinin atasının şeiridir. Atası yazıb bunu. Bəli. Bilirsiniz, onların hər biri yazandan sonra mənim balam oldu, evladım oldu, elə bildim. Və şəhid ruhları hər zaman mənim başımın üstündədir. Bilirsiniz, 2016-cı ilin aprel döyüşlərindən sonra 44 günlük zəfərimizdə biz artıq ruhlara inandıq. Hətta cənab Ali Başkomandan da döyüş ruhumuzdan danışdı. Yəni, həqiqətən bizim elə ruhlarımız var ki, onlar həmişə bizim başımızın üstündədir. Orada Ötkən və Gürşad dastanında yazdığım Qutluq Xaqandı, Kültəkindi, Əmir Teymurdu, Çingiz Xandı, onlar sərkərdələrdir. Onların ruhları bizi qorudu və bizə qüvvət verdi. Bizim döyüşçülərimiz ruhla getdilər. Çox gözəl bir iş görürsünüz, Aidə xan. Mən çox sizə gözəl, bu doğrudan faydalanmışdım. Yəni, vaxt ayırmaq, əlbəttə ki, siz bu kitaba qədər də müəyyən fəaliyyətiniz var idi, bəli. Və indi də fəaliyyətiniz, işiniz var və o işlər arasında vaxt tapmaq, o ailələrinə baş çəkmək, bunları, materialları toplayıb, ora yaradıcı bədii priyumlar əlavə etməklə, öz yaradıcı yanaşmanızı tətbiq etməklə, belə bir kitab yazması. Həm onlara mənəvi dəstək olmağı, eyni zamanda övladların xatirələrini yaşatmaq. Vətən üçündür, bəli. Həm tariximiz üçündür, həm indi də deyirsiniz, Qarabağ zəfərimizlə bağlı bəli. Kitabınız hazırlanır. Bu işinizdə sizə çox böyük, bol-bol uğurlar arzu edirik. Çox sağ olun, var olun. Səbir, iradə arzulayırıq sizə. Bunlar qalacaq. Əlbəttə. Bunlar, əgər bu kitabda yaşayırlarsa, bu mənim vətənimin qalibiyyət kitabıdır. Mən ona görə özümü çox xoşbəxt hiss edirəm ki, o şəhid ruhları mənə icazə verdilər bu kitabı yazmağa. Hər adama icazə verməzlər. Mən Əmir Teymur haqqında yazılarımı yazmağa başlayanda 2 il o məni yaxın buraxmadı. Və yazımı yazmağa başlayan günü mənə infak vurdu. Təsəvvür edin. Yəni, ruhlar... Elə bir mistik. Mistik, hə. Ruhlarda elə bir... olur mistika. Sizin yanaşmanız da yana, həmin qəhrəmanlarımızın ruhları icazə verib ki, bəli, siz... Bəli, o ruhlar mənə icazə verdi. Yes. Şəhid ruhlarımız qoy sevinsinlər. Mən bilirəm ki, orada mümkündür mü bir balaca şeir var idi, mən onu oxuyum. Ruhlar... Hansı hissədəli? Ya da verim siz oxuyun, sizdə ola bilər. Yəni, əslində kişilər oxumalıdır o şeirim. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik, hər birini ehtiramla anırıq. Allah bütün şəhidlərimizə